Salam Rəşid bəy. Necəsiniz? Çox sağ oldum. Axırıncı dəfə sizinlə Gəncədə görüşmüşdük. Bəli, burada qaladır. Bəli, bəli. Burada bir məhəlləmiz var. Gözəl. Gəldim onu baxıb çəkib. Aşağı. Bəli. Dostu açarı içərizdə evdə qalıbdır. O bir məhəllə giriş var. Bildim. Bu axıra kimi yəni sizin əraziyə aiddir da, düzdürmə? Bu düz o küçdən. Bəli. Rəşid bəy, neçə sotdur burada torpaq sayısı? 12 sot. Qanunu sənədli sübutu o tərəfinə ayrılır, bu tərəfinə ayrılır. Gəlməli. Yavrum. Ha. Bu məhlədir. Bu deməli evin qabaq hissəsidir. Bəli. Çöl üçün hançar boşaqdır. Desək qarqasına. Hazır hər şey lazım. Orada da yəqin ki, su rezervi varıdır. Bəli, bəli. Neçə tonluqdur? Hansısa bir 10 tona yaxın. Buradan da o bir məhliyədə çıxışı var. Məhliyə deyəndə bağa da? Bağa, bağa çıxışı var. Gəl. Burada yekə əncir ağacları var. Yekə əncir ağacı. Böyük, hə. İndi hələ meyvəsi var. Çizirsiniz. Bugün oktyabrın 30-udur. Amma ağaclarda ələmdə əncirlər var. Rəşid bəy, necə ağac azdı bu ərazidə? Məlum ağac çox idi. Çıxartdı, fikrimizə var idi panik quraq, pomidor xiyar üçün. Məsə əkək becərək. Hə, panik üçün nəzərdə tutmuşdur. Bəli, o nöqtəyi nəzərdən ağaclar əldələrik. Yoxsa hər cür meyvə ağacı var idi. Çox keyfiyyətli torpaq var. Elə bura bir yalan olmasın, 100 maşından çox peyin tökülür. Şimdi, mal peyin. Bu panikə görə tökülmüşdür. Bu panikin kubikinə kimi hamısı qıran, bu buraları hamısı gətirmiş, yerə 1500-ə yaxın kubik var. Buradan əlavə qapı görürəm. Hə, buradan da o da yola çıxır. O da yola çıxır. Qara xat dəymədim, hakim. Çox qəşəngdir. Bir de peyin hala tam hazır oldu. Deyiş burada 12 sot torpaq sayısı. Bəli, yani. 12 sotdur. Qanun sənədindən sürdüm, hər şey qalın. Evin biz, harasa bir 2012-2013-cü ildən bizdədir. Ancaq belə deyir da biz alandan sonra özümüz remonstal eləmişik, gəlmişik. Bəli. Evdə göz qabağında, indi içəri girəndə görəksiniz. Girişinə yaxşı, hər şəraiti var. Hı. Neçə otaqdır orada? Üç otaq. Üç otaq. Baxmaq lazımdır da, yaşayıb. Bəli. Torpağı işləmək lazımdır. Bəli, mən. Daha gələk baxasın. Buyurun. Sistemi de bakalım sana.
Sanki boşalttım yemeğe boşalttım. Tam vaziyette ne yapıyor? Yani buranın işletme sistemi var. Kombisi. Kombisi var. Kombisi var. Kombi orada yerleşir. Çömle bakım lazım. Rəşid Bey, buranın sənədləri haqqında məlumat verin. Mən torpağın sənəti ayrıdır. Bəli. Çarşı kupçası, evin sənəti çarşı kupçası ayrıdır. Ev özü də kupçadadır. Bəli, evin özü də kupçası. Kommunal? Sayğacı, çoçki, hamısı işığı. Suyu? Suyu bir dənə bizdə basındır, bura çəkilibdir. Arasında 15-20 metr qonşudan çəkmək lazımdır. Bəli. Onu istəsələr çəkə bilər. Kanalizasiya necə? Kanalizasiya şambu var. Şambu arada yerləşir. Qopuş kəndim var, əl çəkiblər ona. Ona qazılıb şambumuzdan da yan gəlir. Bir də mənim bu zabonun 4 metr hündürlüyü var. İşte çölü sılanı fəmsi rəhlərini. Hə. Gördüm. Bəli, bəli. Diqqət yetirdim. Hündürdü maşallah. 1 metrə yaxın uzunluğu var. Hamısı işte çölü sılanı paralı. Yəni məhlə abisi o məhəllədə oturan içində istirahəti ilə hər şey var. Kom sistemi, hər bir sistemi, soyuq, hava yolları, xaşaqla qəsəbə kimi bir yerdir. Bayanımız çarşı, hər bir şey burada var. Yəni yolun qırağıdır. İstəsə və obyekt edə bilərlər, istəsə gözünüz evdə tikib oturmaqda bayanlar çox kirax qaradırlar, kirayə bilərlər. Bu üçün alanın öz zəmidir. Yola da yaxındır, əsas yol. 20 metr, 30 metr arası. Burada yaxında market, mağazinləri, bazarı, hamısı burada görülür. Nəqliyyat necə? Yolun qırağına çıx, marşrutlardan aldım, manatlıqlar, Köroğlu bura. Hər dəqiqə avtobus da işləyir. Yolun da ucuz qırağı, getdikən elə bir şəhərin içi kimidir. 10 dəqiqə, 12 dəqiqə olsan Köroğlu. Rəşid Bey, yaxında məktəb, bağça? Bağça hamısı burada var. Var. Bağçasız məktəbdir. Qiymət haqqında da məlumat verin. Qiyməti tutaranı 120-nə verək. 120 manatla, bəli. Oldu Rəşid bəy, təşəkkür edirəm. Çox sağ olun, gələn ayaqlarınız var olsun. Həmişə dediyim kimi, inşallah, inşallah. Allah müştərisini yetirər. Amin. Oldu, sağ olun. Amin, çox sağ olun. Sənədi mənə atarsınız. Lab dəqiq sənətdə nə qeyd olunubsa, onu da inşallah ekranda göstərərik izləyicilərimiz üçün. Tamam.